Ben Cəfərova Rəmziyə. Ailəliyəm. Dörd övladım var. Onların üçü xəstədir. Bu iki balam ürək qüsurludurlar. Bir də miyopatiya xəstəsidir. Buna görə də neçə dəfə əhli köməklik istəmişəm belə xalqımdan. Sonuncu dəfədə ki, Zaur müəllimdən, Zaur Baxşəliyevdən, ATV kanalından dəstək istədim. Getdi ora, orada da Zaur müəllim biri var idi ki, qapıda dedilər ki, Zaur müəllim dedi ki, ya elə bil ki 75 mindir, 150 min deyin, biz sizi Yani elə bil ki uşaqların əməliyyatı üçün 75 min pul lazımdır, vəsait lazımdır. Zaur müəllim de demişdi ki, 150 deyin. Efirdə 150 min deyin. Daha mən ona razı olmadım. Sonra cənab generalımızın qardaşına dedi, İlham Həşimova yoldaşım dedi. Yani tanışır, tanıyırlar. Ben ona dedi, yani onunla başka bir qazımız da var idi. Birinci Qarabağ qazısı var idi. Onlarla geldiler. Bizi Efra, Zahar müəllim sonradan bizi Efra bıraktı. Efra bıraktı. Ondan sonradaki elə bir ki 3 haftaydı. Ben Efra'ya gittim. Elə bir 5 aile idi de birleşti. Dedi ki, ha 5'i birleşsin, bir karta yığılsın məbləğ. Razılaşdı, ona bir karta yığılsın məbləğ. Sonra o elə bir 2-3 haftadan sonra mənə dedi ki, get sənəd gətir. Mən də bu Azərbaycan sənədlərini aparmışam. Azərbaycan, bəli, o sənədlərə gətirmişəm. Göstərmişəm Azərbaycan gerbinin möhürü vurulub e buna. Bu neftçilər xəstəxanasından, sığortasından göndərilir. Bəlkə burada belə bir mütəxəssis yoxdur bunları əməliyyat eləsinlər. Bunların da əməliyyatı Almaniyada deyirlər. İndi Zaur müəllim de mənə dedi ki, gedin Almaniyadan sənəd gətirin. Mən uşağımı Almaniyaya aparmamışam. Məndə o vəsait olsaydı, mən uşağımı Almaniyaya aparsaydım, gedib dilənməzdim kiminsə qapısında ki, mənə dəstək olun. Zahar müəllim de dedi, gedin Almaniyadan sənəd. Almaniyada dedi ki, sənədləri göndərmişəm, hələ cavab gəlməyib. Bu veriliş de 2 gündür bitib. Zahar müəllimə de deyirik ki, heç olmasa veriliş bitib. Heç olmasa bizə dəstək olun da, köməklik edir. 20 gün ərzində vəfat edir. Yığılıb, bəli, 180 min idi, nə qədər belə. Digər ailələrə çox Bəli, olur, amma sizə bəli, onlara olunu. Ama elə bir ki bizim pulu o 20 gündən sonra elə bizim pulu məbləği çıxdı. Dedi ki belənçidə. İndi bu vəsait yığıldı. Zahar müəllimdən mənim incidiyim nədir? Zahar müəllim mənə yox, bir hərbi çağlasına hörmət koymadı. Çünki vətən keşiyində 17 ildir mənim yoldaşım vətən keşiyində durur. Halbuki Zahar müəllim deyir ki, bu hərbiçilərimiz belə, şəhid ailələri belə. Öləndən sonra hörmət mən istəmirəm. Mən diri vaxtı gedib Zahar müəllimin qapısını açdım ki, mənim iki yox, mənim üç balam xəstədir. Qızım miyopatiya xəstəsidir. Ged-gedə iflic olacaq. Amma mən ona dərman tapa bilmirəm. Bu barədə səhiyyə nazirliyinə Bəli, müraciət eləmişəm, hamısını eləmişəm, heç nə burada yoxdur. Vəsait elə ki burada yoxdur. İcra başçısına gəlir, icra başçısı da deyir ki, belə bir vəsaitimiz yoxdur. Biz sizə dəstək olaq. Özüm də kirayada qalıram qardaşım. Yoxumdur. Bilmirəm nəyi nəyə çatdırım, bir hərbiçinin maaşı da ki nə olacaq. Bilmirəm ondan mən neyim. Odur ki incidiyim budur Zahir müəllim. Sizin adınıza yaraşan bir hərəkət idi ki, siz hərbiçi ailəsini bax bu vəziyyətə, bu cür hörmətsizliyi, siz qalxmışdınız zirvəyə, amma hərbiçi ailəsinə bu hərəkəti etdiyinizə görə, çünki zirvədən düşdü, ölmüş hərbiçisinə hörmət qoyur, amma biri hərbiçi ailəsinə ki, gərək ölsün ondan sonra hörmət qoyulsun. Mən ölməmiş hörmət istəyirdim. Budur bizə qoyulan hörmət. Buradan üzümü tutub qalib Azərbaycan xalqından dəstək istəyirəm ki, mənə dəstək olsunlar. Bu körpə Həsən Hüseyn balalarıma dəstək olub balalarıma köməklik eləsinlər, mənə dəstək olsunlar. Sizdən xahiş edirəm ki, hər birinizdən, bütün Azərbaycan vətəndaşlarımdan kömək istəyirəm, mənə dəstək olsunlar.